بسم الله الرحمن الرحيم الحمد لله الذي خلق السماوات والأرض وجعل الظلمات والنور ثم الذين كفروا بربهم يعدلون والصلاة والسلام على الهادي البشير السراج المنير سيدنا سيد الأنبياء والمرسلين أبي القاسم محمد وعلى آله الطيبين الطاهرين ولا سيما بقية الله في الأرضين. Özümü azizləri dəvət edirəm Allah-u Teala'nın təqvasına, siyasətdə, zirəhlikdə, təqəddümdə, qabağa düşməkdə heç satına çatmaz ki, insana Allah ayıqlıq iç ölümdən sonra gəlir, onu indidən mərhəmət eləyər. Bilək ki, bura əbədi yerdir, bura soğuşmaq üçündür. Allah-u Teala bizə deyib, gedin, salim gəydin. Və ləkum fiyhə müstəqərrun ilahin. Həmişəli dörsüz və ənə ilə Rabbikə rüc'a. Ömrü də bir dəfə verərlər, iki dəfə verməzlər. Dünya da Həzzət Rüdü bazara bənzər. Dünya suqun. Bir də keçər orada su da palar. Rəbhə fiyhə qavmun və xəsirə axarun. Bir də su da palar, mənfəət palar. Bir dəfə də bir də tamam utuzar. Özün də utuzar, əhl-i beytin də utuzar. Xəsiru ənfusəhum və əhlihim yevməl qiyamə. Dünya alver yeridir. Mətcəri olya Allah'dır, oynamaq yeridir. Ləhv-ı ləhib yeridir. Oynamağa fürsət yoxdur. Xoz eləyəsən xaizinlə, təvəğulat eləyəsən müştəhəyat-ı nəfsi də vaxt yoxdur. Ta tərpənirsən, bir də görəcəksən Allah durub qabağında. İntihai xəddə Allah dayanır. Fəvəcədəllahə indah və vəffəhu hesabə. Odur gözün yumandan sonra kafir, əvvəl söz iki dilinə gətirir, Allah onu Quranda deyir. O da budur ki, gah deyilər, inna kunna zalimin. Elə öləcəyin deyir, və kəm min qəriyyətin əhləknaha. Nə çox yet şəhərlər içi vırdıq, hamısını dağıtdıq, aradan apardıq. Fəcəəhə bə'suna bəyətən. Gecə yatmışdılar, bunların hamısını qırdıq. Ahum qailun, ya qeylulə eləmişlər, hamısını birdən qırdıq. Gözün burada yumdu, bir də gözün axirətində açdı. Açsayın, fəma kənə davahum, izca'ahum bə'suna, illa ən qalu, inna kunna zalimin. Gözün açsayın, dedi, əcəb zülv eləmişik özümüzə. Əcəb zülv eləmişik Allah'ın ayatına. Bu nə oynadı çəkini? 60 il neynədün, 80 il neynədün? Oynadın. فَإِنَّمَا هِيَ زَجْرَةٌ وَاحِدَةٌ فَإِذَا هُمْ يَنْظُرُونَ وَقَالُوا يَا وَيْلَنَا هَذَا يَوْمُ الدِّينِ. Qiyamətdə də elə qəbirdən çıxsayın. Əvvəl söz iki dilinə gətirək. De, ya vəylənə, vay olsun bizə. Dünyanı ciddi tutmamışıq, zərafata keçirtmişik. Hada yevmuddin. Bu yevmuddindir. Və ma ədrakə ma yevmuddin. Allah Quranda buyuruyor. Elə bunlar burada deyəcəyin, Allah bir haşiyə vurayım. Allah buyuruyor, hada yevmul fasləlləzi kuntum bihi tükəzzibun. Bugün ayrı gün idi ki, siz təkzib elədiniz, ayrılacaqsan. O ki, əhli səyyatdir, o ki, əhli həsənatdir. O ki, dünyada yetki xarmış, o ki, süfrəsində əl çoxumuş. O ki, Allah göstərməsin, gözü qıpıq oldu, ribadən yedi, haramdan yedi, zəkatın vermədi. Əkin ki, onun zəkatını yeməyəsən, zəhri həlahildir, zəhri həlahildir. Onun bir dinarı sənə vəbal olub boynundan aslanacaq. Allah bir boynundan aslanacaq. سَيُطَوَّقُونَ بِمَا بَخِلُوا يَوْمَ الْقِيَامَةِ. Boynundan aslanacaq. Amma nə cür aslanacaq? Elə dirhəm aslanmayacaq. Nəyə təbdil olub aslanacaq? Bəli, kafir alən Allah'ın ayatına kafirdir. Ölenden sonra elə ki görək,
həqiqəti aləmi, Allah'ı əzəmətin görək, özünün caygahını görək. Orada hey qışqırır, deyir, vay, vay, vay. Bu ayə bir bax, bu ayə onlardandır ki, bel sındırar. Ayə buraya vəqtərəbəl və'dul haqq. Allah'ın hak vədəsi yetişdi. فَاِضَاهِيَ شَاخِسَةٌ اَبْصَارُ الَّذ۪ينَ كَفَرُوا Birdən kafirin gözü bərəldi. Bura haradır? Elə bildi həmişə viladı, yorğan döşəkdə olar. Elə bildi gecəsi həmişə günüz olar, günüzü də gecə olar. Da bilmədi bir gecəsi var, günüzü yox, bir günüzü var, gecəsi yox. Orada nədir? İki nə də Allah'ın deyir. Ya veylənə qəd künnə fi qaflətin min hava. Eyvay biz niye gafil olduk, bilmedik böyle bir gün qabaqda var. Bəl künnə zalimin. Əcəb özümüzə zülm eləmişik. Nəyi var hamısında qoyub gəlib. Ələn bir dəqiqənin içində o şəxs için milyard sirvəti var. O ki 7 göydə bir yıldızı yox. Bir dəqiqədə ikisi də oldu müsavi. O da səhte elədi, bu da öldü. İkisini də lüt apardılar qəbirstanlığa. Allah qəbrin pişanisində, qəbrin alnında bunu yazıb. لَقَدْ جِئْتُمُونَا فُرَادًا كَمَا خَلَقْنَاكُمْ أَوَّلَ مَرَّةٍ وَتَرَكْتُمْ مَا خَوَّلْنَاكُمْ وَرَاءَ ظُهُورِكُمْ Bu ayə bəsdir. İnsanın qəşə tərpədə insanı fikrə apara. Allah buraya təhkə elibsən. لَقَدْ جِئْتُمُونَا فُرَادًا Özünü açmışdın xiyabanda, baxsın sənə bəhbət desin, o bəhbət desin, o bəhbət deyənlər heç yoxdur. Nə qədər özünü bəzəydin, əlini çişan vıraydın, naməhrəmin qabağında nazı çişməklə dolanaydın, qoy gözlər çox baxsın, bu gözlər hardadır? Ləqəd ci'tumuna furada, kəmə xalaqnakum əvvələ mərrə, əvvəl xalq eləyəndə lütüdün, alan da lüt gəlirsən. Ha kəfəni büyüsünlər sənə. Sən özü örtəydin, ta kəfənlə də sənlər bədənin görsənməyə, teşneydin ki, bədəni görsətəsən. Mələklər orada gülərlər. Allah vuruyub, وَتَرَكْتُمْ مَا خَوَّلْنَاكُمْ مَرَاءَ ظُهُورِكُمْ Nəyin vardı, hamısını töhdün, arada çıxdın, gəldin. İndi insan bir dəfə günah elər, iki dəfə günah elər, tövbə eləməz, axırda su-ul aqibiyə müftəla olar. Allah'ın bir dənə böyle küştarı var. O da budur ki, əgər günah elədin, tövbə eləmədin, axırda Allah'a da dalacaqsan. Sümmə kânə aqibətəl-ləzīnə əsə'us-səv'a ən kəzzəbû bi ayatillah. Nəticəsi bu olar. Bəli, işi ki, onun axırı gedə pis yerə çata nəzir olar. Sa'di diyar gedای نیک انجام به از پادشاه بد فرزام. Padişah ola, şahlıq edir ama axırda pis yerə gedib çata şahlığı. Bu nə şahlıq oldu? Fəxr-i Razi təfsir-i kəbirində əvvəlminci cildidə 235-ci səhifədə bir dənə əcib hekayət yazır. Yazır bir dənə Peyğəmbərin zamanında cavanın vafatı yoxunlaşdı. Gəldilər dedilər, denən əşhədü ən la ilahə illallah dil yatsınlar. Nə qədər dedilər, denən əşhədü ənə Muhammedən Resulullah. Bunun dili açılmadı. Dedilər, axı bu dünən incən danışıydı, amma alamının dili açılmır. Axır sözü ki, dillüvə gələ öləsən, o çox mühümmidir. Gecə yatanda axırın kələmə bu olsun, la ilahə illallah. Onunla xətm olsun, ölsün əgər. Bunun dili açılmadı, Peyğəmbərə xəbər verdilər, ya Resulallah, bunun dili açılmır. Həzrət durdu, gəldi. Həzrət varid oldu, buna dedi, denən şəhadət eyni, kinə də deyənmədi. O boyda Peyğəmbər bunun dilini aça bilmədi. Hey bu tərpənəydi, müstərib olaydı, amma dili işləməydi. Hey çalışaydı, amma dil açılmaydı. Peyğəmbər də bir iş görəmədi.
Hazret vurdu ama kana yusalli. Namaz kılıydı. Dediler bela ya Resulallah. Hazret vurdu ama kana yesum. Oruç tutuydu. Dediler bela ya Resulallah. Hazret vurdu ama kana yüzekki. Zakat vereydi. Zakat dili barlar. Dediler bela ya Resulallah. Hazret dedi faal abqa valideyi. Ağvalideyn idi. Dedenenenin dedi ya yok. Dediler bela ya Resulallah. Bu yaxşı keçinməyib dədəsiyle nənəsiyle. Nənəsiyle yaxşı keçinməyib. Hazret buyurdu hatu bi ummih. Bunun nənəsini getirin. Fecaat ve hiye ecuzun avra. Bir tane kozak hanımı gettiler gari, gözleri de çor. Fakal Hazret ona dedi halla afavtu anh. Baba oğlundan niye çeşmeysen? Bunun dili asılmı? Dedi ya Resulallah hiç vaxt çeşmərəm. Mənə bir şeyli belə vırıb gözüm kör olub. La a'fu li'annehu la damani fafaqqa ayni. Gözümü kör eləyib bu. Fakal Hazret bileysən day tabibün davvarın bir tibbehti bileyne işşirə. Dedi odun getirin. Memlekada odun getirin. Hatu bil xattabi ve nar. Ot getirin. Bu nənə döndü dedi və matasına binnar. Ya Resulallah otu neynəysən? Hazret dedi senin gözün qabağında buna ukubət eləyəcəm. Sənin yəncidi buna ot vuracağım. Nənəyə özür keçinibsən səni ot vurub yandırıram. Bu xanım fौरən dedi afautu afautu. Afautu afautu. Ya Resulallah çeşdim. Alin. Azizler bizim bahsimiz bundadır ki bir ferdi gələ çaxır içə, ağlı başından çıxa, nə namus bilə, nə din bilə, nə məmləkət bilə, nə hürmət bilə, nə ehtiram bilə, nə namaz bilə, nə Allah bilə, bunu nəyə oxşatmaq olar? Hər nəyə oxşatsa özün verirsən. Bu ki gəldi hətta ki elədi, səddəsəd aləmi Allah bütün düzəldib, bu hətk olacaq. Bu ki Allah'ın qavağında hətk eləyib Allah'ın hürmətini saxlamayıbdı. Allah buyuruyor, "Malekum la tercune lillahi ve qara." Niye benim ehtiramımı saxlamayırsınız? Tabi'en Allah bunun ehtiramını saxlamayacaq. Türeyhi maddi Sərbələdə, Məcmə'ül Bəhrində yazıb fil hadis. İza şəribər rəculu əl-xamr. Elə ki insan o şərabı içdi, axı nə qəçənc içməli var, nə dərdun var hər nəyə qoyub gəlibsən bu zəhərin sorağına. Allah'ın helalı çoxdur, ya harami. Halal səni görməsə, haram hardan səni görər. Elə ki şərabı içdi, xərəqallahı sırbaləh. Allah bunun köynəyin cırar. Əlbəttə, lüğəvidandır deyib gəmis. Sırbal, müərrəb-i şalvardır, şelvar. Mənası nədir? Deyir ki, ennəl mə'na hattə kəs-sətrəh. Allah pərdəni yırtar. Sənlə mənim aramda Allah demişdi, qoy bir pərdə qalsın, rivayətdə var, vələ o nazik. Sındırma hər bir ərnəyi. Elə ki pərdəni yırtdın, o tərəfdən də pərdə yırtılar. Və Allah sənə ehtiram saxlamaz. Biri dedi, istəyəm Allah bilən mənə nə cür baxı? Həzrət vurdu, irci ilə nəfsik. Özünə müraciə elə. Gör, sən nə cür Allah'a baxıysan? Hürmət saxlayıbsan, hürmət saxlarlar. Hürmət saxlamazsan, hürmət saxlamazlar. Örgəş hikmətdir, bunlar hikmət. Günahlar açan ittifak bir şey. O zaman için ağlı tatil ola. Her şey ağlı tatil eləsə din onunla müxalifdir. Bir dəfə şərabla tatil olar. Bir dəfə şəhvətlə tatil olar. Bir dəfə hırslənməklə, xəşm və qəzəblə tatil olar. Xəşm və şəhvət mərd را احول کند ز استقامت ruh را مبدل کند. Hübb-i dünya, hübb-i dolar, hübb-i sikke insan ağlını tatil eder. Riyaset tələbi sokru getirir. Təlhər Hazret Bey bir dənə öküz kimin olmuşdu ki, buynuzun ititmişdi ki, aşağısıydı vuracaktı.
Buna deyirlər məst. Vufur nemət məsti gətirər. Əuzu bikə, ilahi əuzu bikə min sikarin nəam. Nə geçerdi? Allah sana beraber nimetin çokluğu adamı keyiflendiremez dedi. Oyunlar çıkardı, o sirvet vermişti, oyun çıkardasan. Durup gedib ayrı yerlerde yaşlı eləyəsən, israfı təbzir eləyəsən, pul sənin idi. Və atuhum min malillahəl-ləzi atakum. Allah buraya pul mənimdir, sənin dör pul. Müştəhiyyatda təvəqqül elədin, adamı keyifləndirər. Zaban için etiqadatı pakı olmasa, cavanlıq adamı məst edər, sokru gətirər. Nə çox cavanlar artistbazlıq eləyib, təsadüf eləyibdir. Motorla görürsən oyun çıxardı. Ağıllı hoşu gör, yıxıldı, başı partladı, dədənənə bir ömür əzaya eləşdi. Olar ya olmaz. Maaşını götürdü, bir cür artistbazlıq elədi, canını əldən verdi, dədənənə bir ömür. Aslan zindəcisi oldu, gələnluq. Nə çox cavanlar içi qəhrəmanbazlığıyla gəlib, bıçağı çəkib, şərarət eləyib, axırda dar ağacından baş açıb, baş çıxardıbdı. İndi bu babda bizim dinimizin haqqı var, gələ deyək ki, şərab haramdır və imamlar iftixar eləyiblər ki, vallahi ma xalətə ləhmi və demi. İmamı cəhdi öldürən mütəvəkkil. Əvvəl dedi, şərab iç. Dedi, Allah'ın dostun ya. Mütəvəkkil diye İmam Hadini öldürendi. Dedi, Allah'ın dostun ətime, qanıma indiyəni insən. Şərab qarışmayıb. Elə qarına ki, keçdi haram, bütün mələklər sənə lənət oxurlar. Əuzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Qul huvallahu ahad. Allahus samad, lem yelid ve lem yulad ve lem yekun lehu kufuven ahad. بسم الله الرحمن الرحيم الحمد لله كما هو أهله اللهم صل وسلم على سيدنا سيد الأنبياء والمرسلين وعلى علي أمير المؤمنين وعلى فاطمة الزهراء والحسن والحسين وعلي بن الحسين ومحمد بن علي وجعفر بن محمد وموسى بن جعفر وعلي بن موسى الرضا ومحمد بن علي وعلي بن محمد والحسن بن علي والحجة القائم المنتظر Allahümme ahşuna ma'ahum ve fi zümretihim. Özümü əzizləri davet edən Allah-u Teala'nın təqvasına. Bu günləri müəllimin günüdür. Əlbəttə, hər gün bizə müəllimin günüdür. Bu əzizlərin əzəmətlərinin qabağında, işlərinin qədasətinin qabağında huzur ediyor və biz saraha elam ediyor. Biz müəllimin haqqın əda eləməkdən, haqqən acizük. İmam Hüseyin ağanın bir balası var idi, tapşırdı müəllimə. Vaxtında müəllimə ənam verən, çox ənam verdi. Hamı etiraz elədi, nə xəbər, niyə bu işi gördün? Həzrət dedi, mənim verim hara, bunun verdiği hara. Əslən müqayisə eləmək olar. Həzrət ağa buyuruyor, her yerde bir fazilet gördünüz, xəttın axırına baxsınız, görəcəksiniz dənə müəllim dayanıb. Camiə müəllimin süfrəsinin kərəndində ələşib. Tamamı şərəf-i camiə iki yerdən başlanar. Biri təzriq-i elmidir, biri də təzriq-i mənəviyyət və təqiyyətdir. Bir təməddün, bir camiə o zaman gedər rub-i inhiyar, rub-i furupaşi, dağılmaq, ki, hürmət və caygahı müəllim sına.
Bu günlər müəllimlərə nə qədər məclisi təcil qoyurlar. Bozordaşdı müəllim, bozordaşdı müəllim. Əgər bunların hamısını yığalar, onun əvəzinə gələrlər qanun həmahəngi, hüquqi riayət eləyələr, əməli eləyələr, min bərabəri o iclasiyələrdən, o bozordaşlardan baladır. Əgər hüquqi bər əsası zəhmət verəysən, baxaq görək ki, filan karməndinə bunun müəllimin zəhməti qabil etməsi. Əgər hüquqi bər əsası xuruci verəysən, gəlləşək baxaq, görək bunun xurucisi ilə filan karməndin xurucisi biri kim eləyə biləcək bu babda təslim tuta? Sən. Səni millət hər kəs intiqab elədin məclisə ya riyasət cümhuriyyət. Sən əlindədir. Eləyə bilərsən bu işi görəsən. Və illa bu sadəlikdə dörd tərəf gələ öz caygahını sındıra. Biz bu babda arzımız budur ki, müəllim gahı vaqiysində gələr tapa, əslən təhəvvülat-ı elmi, intiqal-ı elm qurun-u güzəştədən hamısı vasitəyə intiqal müəllimdir. Əgər bir ləhzə təsəvvür eləsin camiə müəllimsizdir, hər yerdə çıraq keçdin, hər yer zülmətə düşdün. İnşallah ki, məsullar diqqət eləyərlər. Əziz kargərlərimizə ruzi kargəri təbrik ərz ediyor. İstiqlal iqtisadiyyət əsası tamam islahatdır. Keşver pişrəft eləyə 3 dənə rüknü var. Sərmayədir, müdiriyyətdir və niruy insanidir. Əgər bunlarda xəlal tapılsa, istiqlal olmaz, hakimiyyəti milli olmaz, keşverə izzət olmaz. Niyə Peyğəmbərimiz kargərin əlindən öpdü və dedi, ot və əli təmas tapmaz? Peyğəmbərimiz 2 əli öpüb. Biri ibarətdir Həzrət Zəhranın əlindən, biri də budur ki, kargərin əlindən, Zəhranın əlindən öpdü üçün ümmül əhimmədir. Və əhimmənin təriqi ilə dinin xulusi qalacaq. Din xalis olmasa isə. Ona görədir ki, o işi gördün. Biri də kargərdir ki, işan verək ki, camiədə kargərin gənə hürməti ola. Bəli, Əmir Əleyhisselam gördü bir kargər əyləşib, bir dənə bir nəsrani, bir şəxsi əyləşibdi. Əl-Asey cəmaətə, dedi, bu kimdir? Dedilər, bu bir dənə nəsranidir. Qabaq kargər idi. Dedi, nə qədər canının suyu vardır, bundan istifadə elədin. İndi gətirib, əyləşdirsən o köhtə, aparın Beytülmaldan buna hüquq verin. Əvvəlin təmin-i ictimaini tarixdə Əmir Əleyhisselam sənduqi təmin-i ictimaini qurdu. Bizim kargərlərin məxsusən bir imtiyazı var. Çox böyük imtiyazdır bu. O da budur ki, əlavə bərin ki, əmanətdardılar, təhüdü kariləri var. 45 ildir düşmən bunların üstündə işləyir. Ta benəvi bunları isyana çəkə. Oxçu var sərmayə güzariyələr. Ay sərmayə güzariyələr ta çərxi iqtisad mütəvəqqif ola. Amma həmişə şikəst yiyir. Quyruqların qoyublar. Kürəklərinə gəlib çılk ediblər. Mən burada karfarmalara sifarişim var. Razib kargərlər. Əvvələn məbada zir qanunu karışdırdısan. Vay olsun sənə. Vay olsun sənə. Belə dəramədinlə 6 milyon pul verəysən, 5 milyonun da verə icarəsinə. Utanmaysan. Xəzalət çəkməysən. Sabah Allahın üzünə baxacaqsan. Biyməsiz bu biçarəni işlədəysən. Ondan da deysən, Əli. O Əlinin işidir. Həzrət-i Zəhraya kargər verəndə Peyğəmbər Fizzəni dedim, sən də yorularsan, insansan. Bu da insandı yorular. Dedi, mən əqəyrim. Dedi, bir gün bu işləyəcək. Sən istirahat eləyəcəksən, bir gün sən işləyəcəksən, bu istirahat eləyəcək. Rəvabiti beyni karfarma, kargər bu cür tənzim olar. İndi o karfarmalara dərzinin ki, təşəkkür ediyor sərmayələrin gətiriblər işə.
tolid eleyler, sirvet tolid eleyler, çeşvere izzet düzel deyler, iştihal düzel deyler. O kadar bizim karfarma varımız, karcan hukukun verey hiç, uşaqlarının təhsilatının için verey hiç, müxtəlif bahanelerle izafekar verek, ayın başında ne kadar heyvan kəsdiyi ətlərin verek, onların hansı vama ihtiyaç var, vamlarını təmin eləyik. Doğrudan rifte eli adam elə karfarmanın halına. Ama karfarma da var o cürbüçü dedim. İndi bir tane rivayeti hediye eləyə karfarmalara. Bir gün bir şahsi benamı Abu Hadice yetişti Emre İslam Hazretlerine. Dedi ya Emir el-Mü'min belə ürəyim darxıb Peygamber'e. Baran şey o Peygamberden bir yad ola, dünyadan getmiş Peygamber. Gelmişəm məhzərə. Aya bir sırrı az əsrar Peygamber məhzərində vardı, mənə deyəsən, dedi bəli. Üzün tutdu Qəmbərə. Dedi Qəmbər get Peygamberin yazısını getir. Gətirirdi Hazreti Ali'nin əlinə. Hazreti Ali açtı. İndi alan isteyini oxuya. Sırrı az əsrar Peygamberi oxuya. Bazı adamın evli sırrı budur ki, mesela ulumu qəribətən zatdan biləsən, şöbədə bazlıq eləyəsən, oyun bazlıq eləyəsən, çatır bazlıq eləyəsən. Yox. Açdı yazını, oxudu. Bismillahirrahmanirrahim. Allahın lənəti, mələklərin lənəti, yeryüzünə nə qədər insan gəlib, onun lənəti olsun, o şəxsə ki, bir dənə karcərə zülm eləyə, bir dənə əcrə zülm eləyə, onun müzdün pərdaxt eləməyə. Bunun bizim tərkibimizi kamilən müşəxəs edər. Bu günlər, əzizlər, Hövzə elmiyyəmizin pəzirəşi başlanırdı. Qalibən onlar için tarixi bəşərdə nəqşi istisnailəri olub, Hövzə elmiyyədəndir. Əmsal İbn Sina, Şeyh Müfid, Şeyh Sədüq, Xacir, Tusi, Sədrai, Şirazi, Farabilər, Allame Mədisi, Şeyh Bahailer, Allame Tebatebailer, Allame Eminiler, sahibi Zavahir kiminler, Şeyh Ensariler. Bunlar Allah bilib bir nəfərdir, bir ümmətdir. Bunlar heç vaxt bunların adı itməz. Bunlar tarixdə adları həmişə qalıbdır. Bunlar hamısı o zədəndir. Əgər insan ki bir dəfə ömrü verəylər insana, istəyə bu ömründə nə qəşətdir, xüsusən bir cavanın himməti ola, beləncisi bir zamanda ruzigarın hazməsində həzm olmayan, varıd ona ərsiyə ulum-i İslamiyə, ondan sonra gün kimi parıldıya, tarixdə adı qala, bilirsən, elm nə qədər insana seyv vücudu verər, sən alan bir nəfərsən, elm saniyələr milyon nəfər, hər evə getsən şəhid mütəhəri var, şəhid mütəhəri bir nəfərdir, hər yerə getsən kitabı var, seyv vücudu elminə olar, müstəhid zamanlardan istəyəm, dorahiye zindəcidə kisələr təslim tutalar, təslim tut xadimi ulum-i əhl-i beyt olasan, xadimi Kur'an olasan, xadimi Allah'ın iradəsi olasan, xadimi turası ba əzəməti Nəbi Əkrəm olasan və özünə bir pərbərəkət ayəndə və əbədiyyət və əzəmətli bir zumar hazırlayasan. Sadımın salgədi Hövzə elmi qumun təsisidir. Məhsis Hövzə Hacı Şeyx. Elə ki, Kərbəladə görək ölək, hətta üzünə də parçanı salıylar, ki, gələklər ki, aparalar, biləxərə bunu, üzün çörək İmam Hüseyin Hərəmin şərifinə. Deyəqə, ölümdən qorxmayam, vəli bir iş görməmişəm. Mən istəyəm ki, əli boş getməyəm buradan. Həzrət də icazə aldı, onlar icazə vermədi onlara. Gəldi müəssisəyə Hövzə elməni təhsis elədi. 100 ildir Hövzə elməni. Gör, nə iş görüb? Bu azəmətli inqilab, məhsul Hövzə elmiyyədir. Keşvərin başına nə oyun gətirmişdik? Pəhləvi əvvəli dovvum. Hərraş vurmuşdular bizim tamam torpağımıza. İranın 3'dən biri qaldı bizim əlimizdə. Əzəməti ruhaniyyət, cəryanı tərbiyyəti yola salmaq, istiqlali keşvərdən difa eləmək, fəzai salimi tərbiyyəti düzətmək. Əzizlər, hadisə Bəndər Abbas'da elam oldu. İllət hadisə qüsur insanidir. Əvvələn surət əməl için nirularımız var idi. Otu çetiştirməkdə qabili təhsindir. Surət əməl için diyə pərdaxtı oldu. Qabili təhsindir. Surət əməl için
rah əndazıya saqqılarda oldu, təzədən bar alarlar, yük alırlar, yük verərlər. Doğrudan cay təhsindir. Sürət-i əməl içi oldular Kəciridə. Qabilən, kamilən qabil təhsindir. Məxsusən sürət əməli içi oldu, cəmaat qan verməkdə. Bu cəmaat həman insanlardılar ki, Qəzziyə gəldilər, qızılın verdi. Burada da çünkü qana ehtiyac var idi, qanın verdi. Bu ordugahda olan insanlara insan gözüyle bakayım. Tabiiz qaildir. Gəzzədə ola, İranda ola. Siz ki sürdən akşama minlər saatlə hey sada ve simayı İsrail, sada ve simayı Amerika, sada simayı Avrupa, hey de cirovganlar. Ot tutuyam, yanıyam. Hey açaysan her televizyonu xaricin cirovganlar. Biri deme ya bu 52 bin nefer nece oldu sani. Hey de cirovganlar, uff olsun size ki insanları bu zürtlere zaman değil hepsiz. Bu töhmet bize yaraşmaz. Yani indi bir tane de böyle sürat amel oldu. Evvelen bizde bir sürat amel istiyor çünkü müqəssirlər her kəsdi. Onlar tez. Moridi hukubet ve muhakeme karar tapsın. Biz onu istiyor. Bir tane de bir sürat-i ameli acib oldu. O sürat-i amel buydu ki fon muanedin haricmişin verşikastگان siyasi ve opozisyonu Çin'e tuz fevren girdi meydana برای rivayet. Rivayet eləyə ki, nə olubdu? Allahu Ekber. Uşaq kimi bizi tarif elədilər. Uşaq kimin huşu məsnuidən bizi istifadə elədilər. Məsələn, huşu məsnuiyə deyib bir dənə ot düzəlt, içində adam fırlanır. Hər kəslə baxsa o adam fırlanır. Ya gözlü məskər eləyibsən, ya bizi. Ya bizim şuurumuza ihanət eləysən. Bunlar gəldilər, vardı. Əslən, hər kəs bunların kiliflərinə zıda baxsaydı, bunların əqlində, tədbirində şək elərdi. Bunlar Cumhur İslamiyə həmlə eləmədi ki, keşvərə həmlə eləyidilər, millətə həmlə eləyidilər. Nən gidib bunların alnında belənsi bir hərəkət eləmək, mənim onlara bir tavsiyəm var. O da budur ki, zənci rivayətdə həqiqət üstə muamilə eləmir. Qururunuzu sındırın, təməvüzü sındırın, cəhalətüzü sındırın, misli Ərdəşir Zahidi پیشرفت‌های محیر العقول جمهوری اسلامی مختلف ساحelerde rivayet edin. Ertaşir Zahidi biliyorsun şu an همه کارست. Ertaşir Zahidi tamam aslara varidiydi. Ne zülsümetler deseniz şapına vermişti, bir müddette damatlarıydı. Ertaşir Zahidi ömrünün ahırında Amerika'da geldi müsahabe eyledi. Dedi vicdanım narahat. Ben narahatı vicdanla istemeyem ölem. Gelmişəm etirafa. O da budur ki, biz Dövran-ı Şahinşahidə iştibah elədik. Dövran-ı Şahinşahidə tamam xəyanət elədik. Mən iftixar eləyəm Cumhur İslamının pişrəftlərinə. Mən qurur-ı müqəddəsməni tutay Niruhay Müsəlləhi İrana baxanda, bu pişrəftay nizamiyə qanatım olsa uçaram, ürəkdən təşəkkür eləyəm və hamiyə də tavsiyə eləyəm. Əgər istəyirsiniz İranımız izzətlə yaşaya, istiqlalla yaşaya, şövkətlə yaşaya, tamam vücudla durun kənarı Cumhuriyyə İslami. Beləncə bir dənə etirafı dedi, beləncə bir rivayəti elədi. Sən də gözür ol, sən də beləncə bir etirafa əl vır, ondan sonra gör Cumhuriyyə İslam'da nə cür cay qalsan. Ruznamə, ay New York Times, Washington Post, bunlar hamısı Səhyonistlərin sərmayələridir, varid oldular. Yalan təksir, yalanı bir keçirtdilər bizim keşvərimizə. Ay hər fürsətdən bunlar nə qədər çiynəliymişlər bunlar. Bunlar hamısı əxbar-ı kez və səhyonistləri təzdiq elədi. Vay olsun o şəxsə ki, hər kəs oluyor olsun, hər kəs. Hər yerdə oluyor olsun. Da istəyirəm çox söz yatsam. Abiler üstü bazı adamlar Çinəlidir. Mesela bir tane bir Bərcəstə bir adamdır Keşvərdə. İstəməyəm də Bərcəstələrin deyəm hay düşə. Cumhur İslamini qoyək, akşama baxıq o kanallara. Ondan sonra gələk bir dənə orada bir mətni yazıyı qoyuq ora.
متنی که بر اساس صهیونیستای قاتildی vay olsun o şəxsə ki, öz keşvərinin, əxbarın Səhyunistay qatildən ala, ondan sonra gələ bir dənə kommenti yaza, Məclisi Şura İslamıdan cilayəmiz var. Niyə icazə verdiniz bir dənə nümayəndə bərxilaf təhqiqat-ı rəsmi keşvər danışa? Bəs siz haradasınız? Məclisdə bunun yəsi yoxdur. Ki, həddi vəsilə rəsanə-i muanid ondan istifadə eləyər, təbliğ eləyərlər, zəf-i keşvəri. Əgər qərar ola bir dənə hadisədə hər məsuldura bir söz danışa, həm əmniyyətə zərbə dəyər, həm caygaz siyasi keşvərə zərbə dəyər, həm də biləxərə etibar aradan gedər. Zahirən qahi bir iddia mühümmidir rəy yığmaq, ta bu üçün mənafi milli keşvərin xidmətində olar. Dünənləri Trump elan elədi, İran yəqin eləsin biz dünbalı sülhüç və silahın təsdiq mümanətindən sonra istemiyor. Wizarət Xarici Amerika'da elan elədi dünənləri və zudi müzakirə təzədən başlanacaq. Zahiri bu sözlər nişan verir Amerika bizdən artıq təvafüqə ehtiyacı var. Hartı purta baxmayın. Gahi nala döveylər, gahi mıxa döveylər. Yox. Onun şədidən ehtiyacı var. Buraya İran mövzu iqtidarla müzakirəyə keçib, gərək iqtidarın kamilən hifz eləyə tamam mərahildə bugünkü İran keçmişçi İran dör. Asarahiyyə, Amerika müdiriyyət məntəqiyə ehtiyacı vardı İrana. Şikəst Amerika Yemenin qabağında və Vizarət-i Difası biraz atılıb düşübdü. Bunlar nişanı zəf İran dör. Bunlar nişan verir ki, şədidən bu təvafüqə bunların ehtiyacıdır. Amerika bunu kamilən bilir. Mərhələ-i imkan-ı həmlə İrana da tamamən soğuşub. Zərre-i İrana həmlə eləməkdə müvəffəqiyyət yoxdur. Onlarla dəlil-i nizami var. Onlarla dəlil-i iqtisadi var. Onlarla dəlil-i siyasi var. Şiddə İranla cəng eləmək cünun-i müstəhkəmdir. Ağlayırsan, dəli iki cür olar. Və məmuli dəli olar. Bir dəfə Allah qat dəlil olar. Ona deyək cünun-i müstəhkəm. Biz Allah'ın minlərlə şakirik. Cumhuriyet İslamı bizim keşvəri gəlib bir yerə çatdırıb, şalan heç kəsin müxəyyələsində bu xutur eləyə bilmək, ki gələ İrana həmlə eləyə, bu nəticəyə tədbiri, məqam-ı müəzzəm rəhbəri, şühədamızın qanları və millətimizin müqavimətidir. Bu həftə Amerika bir dənə əcib təsmimi nizamı tutdu. Hamı cərəfini bilə. Çox əcibdir. Cəngəfsarhay sünnətini qoyam qırağa. İndiyənəcə nə qədər tank var qoy qırağa. Nav vardı qoy qırağa. Top vardı hamısını qoy qırağa. Bəblərin vaxtı soğuşdu. Bundan bir yana ərteş Amerika 2000 dənə pəhbad pişrəftə ilə dünyada məham-ı umurun böyük vəzifələrin əncam verəcək. Heç bilirsiniz niyə bu nöqtəyə gəldi çatdı? Qoy deyim, kef elə. İlləti budur ki, cəngi Yeməndə Amerikanın heybəti yerlə yeksan oldu. Amerikanın hətmən navının əksini görübsüz. Qorapalan necə dəlik olar. Yemen bir dənə keşvəri mühasirə şudə fəqir, eləyə bildi o boyda nav için milyardlar dolar pılıdır. Onu dəlik eləyə. Nav çib xırda ola, çib ölcülə da cəngin dərdinə dəyməz. Bir dənə muşa ki, nöqtəzənlə eləyə bilərsən, tamam, ötürəsən dəryanın təhinə. Bundan bir yana əsli rəmz-i müvəffəqiyyət bir dənə ərtişə cəngilərdə pəhbadlardır və nə cür pəhbadla müqabiləni biləsən. Muşəhlərdir və nə cür muşəhlərlə müqabiləni biləsən. Bu iki və huş məsnoi də gəlib girib içəriyə, bu iki dənəni gətirib nöqtəyə bəsyar xətərnakı ayəndə də gələcəkdə təbdil edəcək. Pəhbadlar çıxdı pəhbad miniaturi. Bu pəhbad miniaturi huşmənd eləyə biləcək cüz'i tərin
fərdi quvalıya, dalısıca qaça. Allah'a o ki var şakirük. Bir de şakirük, bir de şakirük. Ve bərəkət-i Cumhuriyyə İslami İranımız hər iki sənətdə gəlib ki, keşvər əvvəli dünyada dayanıb. Neçə il bundan qabaq Amerika Rusiya dedi. Hududu məsələn 15 il bundan qabaq, 10 il bundan qabaq. Dedi istəyən bir dənə İranın üstünə pəhpat yollayan, irtifa oçuvar ucadı. Sən mənə de görüm, İranın bir teknolojisi var ki, bu irtifada pəhpadı vura, Rusiya dedi yox. Xatırınızdan vuranməzlər. Buradaca öz keşver ve öz millet ve gururun olsun müqəddəs. Verdən öz məmləkət və bil ki, nə işlər gördük məmləkətdə. Amerika bir dənə pişləfdə pəhbadla gəldi İranın üstüne. Təzə bunu uçurtmuşdu. Bir de gördü onun laşələri Niruhay Müsəlləh İranın elindədir. Bunu bilsin Amerika ki, bunlar çox cüzi hələ İranın iqtidarıdır, qüdrətidir. Bir dənə sözü deməsəm mən bu xutbədə ehsasını əks elərəm. Onu deyim tutarım, vaxtını çox tutdum. Netanyahu bu hafta danışdı, dedi biz çehre-i Xavərmiyanəni dəyişdik. Xavərmiyanənin üzünü dəyişdik. Mən buna bir dənə cavab deyəm. Onların səfiri var Azərbaycanda. O səfirdən istəyəm ki, bunu hətvən Netanyahu'a yetişdirsin. Gələ ona sən deyəsən ki, bizim tərəfdən, sən Xavərmiyanənin, yəni Asiyayı Qərbi, ərəblər deyərlər Əş-Şərqül Əvsət, sən fəqət Xavərmiyanənin üzünü dəyişməyirsən, sən dünyanın üzünü dəyişirsən. Buna görə ki, dünyanın üzünə baxmalıdır, o qədər səndən nifrəti var. O kadar sana abusdur. O kadar sana gemterizdir. Fakat dünya fırsat tapıyor ki ağzının suyun senin üzüne ata. Sen dünyanın üzünü təqrib veribsən. Her memleket təcessün əsabani bir milleti dünyada tap ki 52 bin günahsız insanı öldürməyə razı ola, sana xoşamət diye nifrət içi dünyada səhgünüzlərə düzəlib, Ömrü mənhusə 75 ildə İsrailin ömründə düzəlməyib. Təzahüratı gördünüz Amerikada nə qədər vəsi, Avropada nə qədər vəsi, danışıqlarda qiyamət. Mənə bax görüm Netanyahu, sən alan Yemenin müşahidənin qorxusundan gedib sıçanın cırığına giribsən, gizlin pənahgahlarda qalıysan, ondan da deysən Xavərmiyanənin çehrəsini əvəz eləmişəm. Vakti be xatiri məhkəmə beynəlmiləli müsafirət eləyə bilməysən, səni yaxalayalar, səni qulaqlayalar. Sən çehre-i Xavərmiyanəni təğyir veribsən. Sən Tufan-ı Əqsadan qabaq Ərəbistan razı eləmişdin adi saziyə rəvabitə. Sonra da müqəddamatı görmüşdün NATO-yu Ərəbi düzəldəsən. NATO-yu Ərəbi ilə İrana həmlə eləyəsən. Tufan-ı Əqsa vırdı hamısını dağıtdı. Və Ərəbistanın nümayəndəsi bu həftə məhkəmə-i beynəlmələrində sənin abru töhdü səni yaxşı müzdü verdi. Ondan deyirsən, Xavərmiyanənin çehrəsini əvəz eləmişəm. Vaxti Bəhrül Əhmərdən, Dəryayı Əhmərdən bir dənə şəşdi gəmisi İsrailin soğuşa bilmək, sənin şahrəc iqtisadı qırıb, şax damarı qırıbdi. Ondan deyirsən, Xavərmiyanənin çehrəsini əvəz eləmişəm. İttifaqən Amerikanın vurudu müzakirəyə sənin çehri çox təqdir verib. Üzün nə şəkildə şəmaildədir. Həməlat-ı Ənsarullah İsrailə sənin üzü qəşə təqdir veribdi. Bəli, təzahürat 2 gündə o giroqanlar sola salıylar. Rəkişləri foşu sənə deyilər. O sənin üzü təqdir veribdi. Heç fikirləməzdin Həmas əxirən başlayan muşah vurmağa.
O sen üzü tağir veriptin. İl yarımdı bebele cinayet eleyipsen. Bebele Filistin'i öldürüpsen. Ama Hamas'ı yaradan aparabilmeyipsen. Bir tane bir acip söz dedi. Reis Cumhuri bu hafta, dünen. Ben bunları dəqiq Ruasiya. Reis Cumhuri İsrail, Prezident İsrail dedi, erteşimizle kafaf vermək. Gələn niruy ehtiyatları çağıraq gələ. Vay. O boyda erteşi ki dedi, dünyada mənim nəzirim yoxdur. Bir dənə şipi nizami ilə başaranmədi. İndi sarahaten dedi, mənim erteşim azalıbdı. Gələn niruy ehtiyatını gətirəm. Üff olsun sənə. Əliyalınlarla bu cür muamele elədin sən. Ondan sonra hələ təğyirdən durmaysan, sən danışıysan. Bir dənə zərbül məsəl var. Ərəbi zərbül məsəldir. O da budur ki, pişik hərdən tükün qalxızar. Nəminə qədər şişirdər. Diğer qoy tərəf elə bilsin, mən şişirəm. Bəli, pişikdir, şir də şirdir. İndiyənəcə Filistində 170.000 şəhid yaralı. Bir də deyəm, 170.000 şəhid və yaralı. Hesab elə. 170.000 şəhid yaralı, 11.000 məfqud. Netanyahu, bu sənin karnamındır. Bebeyləyinə məqsədiyə də çatanmadın. Bu cinayətinə dünyada nifrət, alan benğəfir etmiş durub ya. O xədə bunun başına qışqırdılar. Dalına düşmüşdülər bunun. Dalısızlar, nə sözlər, nə foşlarına deydilər. Mən Netanyahu'a bir dənə Əmir Əleyhisselamın hədisini oxuyam. O da budur ki, Əmir Əleyhisselam buyurdu, Ma zəfərə, mən zəfərəl ismu beh, vəl qalibu bir şərri məqlub. Hər kəs ki, günahına qalib olub, o heç vaxt qalib olmayıb və şərrinlə qalib olan həmişə də məqlubdir. Bir dənə çox yanıqlı mənə bir dənə söz veriblər, çox yanıqlı. O yanıqlı söz hardandır? Azərbaycandan biri məndən zənciləşdi. Mənə zəng elədi. Dedi, mən sənin filmi gördüm, Xorusluğa getmişdin. Xorusluda onların suları yox idi. Onlara sən su təhiyyə eləydin, hazırlaydın. Dedi, ağa, suyumuz yoxdur. Bizə də su təmin elə. Amma mən dedi, zahiri suyu deməyəm, ha. Biz şiələr Azərbaycanda teşniyoq ziyarətin suyuna. Yol bağlıdır, İmam Rıza ağanın əksinə baxıyor, ağlıyor. Hərəminə baxıyor, ağlıyor. Kərbəlaya baxıyor, ağlıyor. Əksəriyyət təyyarəni minə bilməzlər, bahadır. Həsrətlə üzümüzü söylüyor İmam Rıza ağanın hərəminə tərəf. Bu uzaq yoldan salam veriyor. Dua ilə qoy yollar açılsın. Ta bizim bu ateşimizin oti ziyarət suyuyla xamış olsun. Ey duanı eşidən Allah, bu əzizimizin duasını müstəcab elə. Əuzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Kul huvallahu ahad. Allahu səməd. Lem yelid və lem yulad və lem yekun lehu kufuven ahad.